Mərkə xanımdan daşürəli insanlar üçün gözəl bir şeir. Sonra xəbərlərimiz olacaq. Həyat doğrudan da çox qəribədir. Bir gün yaranan, bir gün. Kədərin nə olduğunu 17 yaşımdan atamın itkisi ilə anladım. O gündən ən yaxın dostum, atam, qardaşım sən oldun ana. Kədərimi səninlə bölüşdüm, sevincimi səninlə paylaşdım. Ən yaxın həmdəmim oldun, həm ana, həm dost oldum. Sənin qocalığın, xəstəliyin ən böyük dərdim idi. Hər dəqiqə səni düşünürəm, səni axtarıram. Boşdu yatağım, evimdə ayaq izlərini görürəm. Səni yuxularımda, xəyallarımda görürəm. Mənim sığal çəkənim, sənin arzularını mən yerinə yetirdim. Bəs sən, sən niyə mənim arzumu yerinə yetirmədin? Yaşamadın. Hətta mənimlə görüşmədən getdin. Məni niyə gözləmədin? Mənə niyə qıydın bu ayrılığı? Son sözün nə idi? Gəl yuxularımda söylə. Səni görə bilmədiyim üçün məni bağışla, ana, bağışla. Məni tənha qoyan anam, məni bağışla. Məni bağışla. Bağışımda dolanır cüt həsrətim. Atam, anam əyilib bir qamətim. Atam, anam əyilib bir qamətim. Siz yoxsunuz qəlbimdə qan ağlaram. Gözəl anam deyib yaman ağlaram. Biləydin əziz anam, nə çəkirəm bu dünyada. Kaş biləydin tali məni, əbədilik saldı o da. Sənsizliyin intizarı, o da atıb boğdu məni. O anlardan bu günümə, kədər yükü qovdu məni. Yalqızlaşıb sən köçəli beşiyin. Mən divanə ağlaram. Gözəl anam deyib yaman ağlaram. Sənsizlikdən mən divanə ağlaram. Gözəl anam deyə deyə ağlaram. Ürkək səksəkələr gözümdə qalır. Qətim qırılır dizimdə qalır.
kalır. Gözüm anaların gözünde kalır. Senin yokluğuna dözmürem ana. Sen istiyorum ana ayağım. Sen istiyorum ana ayağım. Alalım sana. Çok güzel Melike Hanım. Vallahi ne kadar kalbi taş insan olsa bu ifadan sonra. Ben oğlum ya. Sonuç hanım.